Kənd Təsərrüfatı Nazirliyi tərəfindən paytaxta kənddən şəhərə yarmarkası keçirilir. Yarmarkanın keçirilməsində əsas məqsəd yerli fermerlər üçün alternativ satış məkanı yaratmaq, eyni zamanda şəhər sakinlərini təbii, mövsümü və sağlam kənd məhsulları ilə dolğun şəkildə təmin etməkdir. Mövzu ilə bağlı daha ətraflı məlumatı bizimlə canlı bağlantıda olan əməkdaşımız Elmira Seyfəddin qızı təqdim edəcək. Salam Elmira, buyurun, söz sizdədir. Hər vaxtınız xeyir olsun Murad. Bəli, sizin də qeyd etdiyiniz kimi şəhər sakinləri xüsusilə də yay mövsümündə təbii və sağlam məhsullara, kənd məhsullarına ehtiyacı olur. Məhz bunu dolğun şəkildə təmin etmək məqsədi ilə ənənəvi olaraq keçirilən kənddən şəhərə yarmarkaları yenidən öz işinə start götürüb. Belə ki, keçən həftədən başlayan, həftə sonundan başlayan yarmarka bu həftə sonu da öz işinə başlayıb. Belə ki, şənbə bazar günlərində təşkil olunur yarmarka. Gənclik metro stansiyası yaxınlığında təşkil olunur. Burada əsas məqsəd fermerlər üçün alternativ satış məkanını yaratmaqdır. Belə ki, burada müxtəlif bölgələrdən olan fermerlər öz məhsullarını təqdim edirlər. İstənilən mövsümü yay meyvəsini, tərəvəzini burada tapmaq mümkündür. Bundan əlavə həmçinin də bal, süd, ağartı məhsulları, müxtəlif ədviyyatlar da burada alıcılara təqdim olunur. Həm alıcıların, həm satıcıların dediyinə görə kənddən şəhərə gələn məhsulların qiyməti də qanuni edicidir. Onu qeyd eləmək istəyirəm ki, bu il keçirilən, yəni bu dəfə keçirilən yarmarkanın digərlərindən əsas fərqi burada həmçinin də nağdsız ödənişin mümkün olmasıdır. Burada təqdim olunan məhsullara Qida Təhlükəsizliyi Agentliyi tərəfindən nəzarət olunur. Həmçinin də səyyar laboratoriya da burada fəaliyyət göstərir. Yəni alıcılar da özləri də yoxlaya bilərlər. Hazırda gördüyünüz kimi səhər saatları olmasına baxmayaraq alıcılar da boldur. Hələlik bizdən sizə çatdıracaqlarımız bu qədər. Növbəti buraxılışlarda daha ətraflı məlumat verəcəyik. Təşəkkür edirik Elmira, ətraflı məlumat üçün.